Daxlı İşlər Nazirliyi anti-narkotik təbliğatla bağlı ictimaiyyətə müraciət edib. Müraciətdə deyilir: "Narkotiklərin qanunsuz dövrüyyəsi və narkomanlıq qlobal problemə olaraq bütün bəşəriyyəti narahat edir. Bu bəlayə qarşı mübarizə Azərbaycan da hüquq mühafizə orqanları qarşısında duran başlıca vəzifələrdən biridir. Qanunsuz dövrüyyədən çıxarılan narkotiklərin həcminin ilbəli artmasına baxmayaraq, həmin vasitələrin ölkəyə gətirilməsinə edilən cəhdlər buna mütənasib olaraq narkotik istifadəçilərinin sayı çoxalır. Belə bir vəziyyət isə nəticəyə etibarı ilə gənclərimizin narkotik aludəçisi olmaq təhlükəsini artırır. Problemlə bağlı mediyada tənqidi yazılar dərc olunmur. Sosial şəbəkələrdə müzakirələr aparılır, müxtəlif fikirlər səsləndirilir. Bu normal haldır və biz hər kəsin mövqeyinə eləcə də ictimai rəyə hörmətlə yanaşırıq. Lakin təkcə tənqidlə yaxud iradlarla iş bitmir. Bu təhlükənləri aradan qaldırmaq üçün cəmiyyətin birgə səyləri tələb olunur. Yəni hər kəsin ümumi işə, real köməkliyi çox vacibdir. Yalnız bu halda görülən işlər istənilən nəticəni verə bilər. Doğrudur, narkotiklərin qanunsuz dövriyyəsinə qarşı mübarizə fəal mövqe tutan vətəndaşlarımız var və məs onların məlumatları əsasında effektiv nəticələri olan bir çox əməliyyat tədbirləri keçirilib. Həmin vətəndaşların hər birinə təşəkkür edir, prinsipiyal mövqelərini alqışlayırıq. Bu işdə daha bir vacib məsələ anti-narkotik təbliğatının gücləndirilməsi və səmərəsinin artırılmasıdır. Yeniyetmələr gənclər arasında aparılan izahat işlərinə, müvafiq tədbirlərə gəlincə bu iş konkret həyat nümunələrinə əsaslandığıda daha təsirli olur, çəkindirici rol oynayır. Bütün hallarda əsas diqqət ölkədən narkotiklərə tələbatın azaldılmasına yönəlməlidir. COVID-19 pandemiyasından əvvəl demək olar ki, respublikanın bütün təhsil müəssisələrində davamlı anti-narkotik tədbirləri keçirmişik. Bu işdə gənclər təşkilatları da fəallıq göstərirdilər. Ancaq hazırda xüsusi karantin rejimi ilə əlaqədar kütləvi tədbirlər keçirmək mümkün olmadığından vətəndaşların köməyinə həmişəkindən daha çox ehtiyac duyulur. Biz bu məsələdə cəmiyyətin yetkin təbəqəsinə, sağlam düşüncəli hər bir vətəndaşa güvənirik. Eyni zamanda mediadan, sosial şəbəkə istifadəçilərindən, bloqerlərdən və jurnalistlərdən də lantlarımız çoxdur. Ümid edirik ki, narkotiklərə yox devizi hamlıqla dəstəklənəcək. Hər kəs 21-ci əsrin ən ağırlı problemlərindən biri olan narkomaniyaya qarşı mübarizəyə öz tövəsini verəcək.